Salam dostlar, bugün Nicat Doktor'la birlikte uşaqların içdiyi kimyəvi maddələrlə, daha çox yandırıcı kimyəvi maddələrlə əlaqədar bir video hazırlayacaq Nicat Doktor'la. Deməli, öncə bir girişlə mən başlayayım, sonra birlikdə cərrahi istəsinlə də birlikdə tartışaq. Deməli, kimyəvi maddələr turşular və qələvlər olmaqla iki qrupa bölünür. Və çox təəssüf ki, xüsusilə də 2-3 yaşın altındakı uşaqlar, yəni bu 8-9 aydın üstündə belədir. 1 yaşdan 2-3 yaş arasında olan uşaqları daha çox görürük. Əllərinə yetirən hər şeyi ağzına götürürlər. O cümlə belə olunca da ortalıqda əl çatan yerdə bir kimyəvi maddə varsa, uşaq bunu su kimi götürüb içir. Çox qarşılaşırıq bu durumla. Bunlar buradakı prosesin sonraki izləmi bizim acımızdan. Bunun turşu ya da qələvi xüsusiyyətli olmasına görə dəyişir. Qələvilər yandırmırlar. Yandırmadıkları için uşaq miqdar olarak çox alır bunları. İkinci en önemli şey, qələvlər nekrozun bir, yəni toxuma zədələnməsinin bir növü var. Daha dərinə gedən bir nekroza, toxuma yanığına səbəb ola bilir ki, bu da həm miqdar çox alınır, həm də daha dərinə gedib sabunlaşma ilə daha ciddi çürüməyə səbəb olur. Bu biz sonraki izləmdə çox önəmlidir. İkinci, turşular yandırırlar. Yandırdıqları için çocuklar az içmirlər. Az içirlər, çox içmirlər. Bunu ağızlarından atırlar, tüfürüb ağlamağa başlayırlar. İkinci, turşular koagülasyon nekrozu dediğimiz daha proteinin böyle tamlığının pozulup turşunun daha dərin qatlara keçməsini önləyir. Turşuların səbəb olduğu yanıqlar ağrılı olur, sətli olur. Ama qələvlərin səbəb olduğu yanıqlar çox ağrı olmur, olsa da az olur, amma çox dərin yanıqlara səbəb olur. İndi bu sərtli yarıq ya da dərin yanığın əhəmiyyəti nədir burada? Dərin yanıqlar əzələ qatını, daha dərin xarici qatlarda tutduğu için burada bir kəskin dönəmdə deşilmə riski var, özəlliklə yemək borusunda. Gec dönəmdə də darlıq əmələ gəlmə riski var. Uşaq yediyin uda bilmir, değil mi? Nicat, bundan sonra bir kimyəvi yanıqla gəldi, biz nə qayırırıq? Bir kere kimyəvi yanıq maddi içmiş bir uşağı xəstəxanaya gətirəndə evdə qatıq içirdirlər, soda içirdirlər, bir şeylər, məsələn, karbonatlı bildiyimiz soda da, sodayla qarışdırılmış su içirib gətirirlər. Bu çox ciddi bir olunan səhvdir və sonraki prosesi çox ciddi şəkildə pis tərəfdən təsir edir. Bizim işimizi çətinə soxur. Bu durumda əgər uşağın kimyəvi maddə içmə riski ya da görülmüş ya da bariz ya da riski varsa xəstəxanaya gələnə qədər bir kere gələndə kimyəvi maddəni də yanımızda gətirir. İki, xəstəxanaya həkim görənə qədər heç bir şey vermir, yedirmir uşağı. Aç tuturuq bu müddətdə, değil mi? Bundan sonra həkim bizi gördükdən sonra bizdən analiz istəyə bilər. O kimyəvi maddənin içindən analizə göndərə bilər ki, bu turşudur yoxsa qələvidir. Onun o turşu qələvi xüsusiyyətini istəyə bilər. Rentgen çəkə bilər. Bir də cərraha danışa bilər. İndi buradan bu mərhələləri zaten xəstəxanaya gəldikdən sonra özündən həll olur. Necə? Bundan sonra sizin cərrah olaraq gördüyünüz işin yəni nə tərk edir? Nə edirsiniz? Xəstəxanaya girdikdən sonra İlk öncə hansı maddəni udduğuna dair bilgi, yəni içdiyinə dair bilgi lazımdır. Yani. Ona görə o maddənin turşu ya da qələvi qutusunu gətirilməsini istəyirik. Çünki baxırıq bunun pH-sına, maddəni yazırıq. pH-sı əgər qələvidirsə, yəni kabusumuzdur. Yəni əgər çox içilibsə, gerçekten gelecekte çok fesatlar olacak diye düşünürük ve bu uşağı yatırıp müalicəsini başladıktan sonra bir erken dönemde geldiği zaman erken dönemde endoskopi yapırıq. Yani endoskopi ettiğimizde yemek borusunun ne derecede yandığına dair bilgimiz olur. Buna göre de ileride müalicəmizi taktikamızı seçirik. Bir de uşaq ağır yaralanmışsa şeyi, bu yemek borusu, zaten uşaq yatır, müalicəsini alır. Belli bir zamandan sonra ağızdan yavaş yavaş sulu qidalarla başlayırıq, eğer deşik delinmə yoksa. 3 hafta keçdikdən sonra Kamil, geç dönem dediğimiz geç vaxtda bir endoskopi daha yapırıq. Endoskopi etməmizdə məqsəd sağalmış
o yaraların, yanıqların sağalmış hissəsinin yemək borusunun mənfəzini, borusunun nə qədər daraltdığına dair bilgi şey yapmaq, yəni bilgimiz olsun deyə. Əgər yemək borusunun mənfəzi, yəni bəzən su keçməyəcək qədər, bəzən sadəcə su keçəcək qədər, bəzən isə sadəcə şorbalar, çorbalar, yəni sulu qidalar keçəcək qədər açıq qalır. Yəni normal bir uşağın yemək borusu bu səfər çox-çox incəlib, bu qədər idisə mənfəzi çox küçük qalır. Uşaqlar ağzındakı bəzən tüpürcəyi uda bilmirlər. Bu durumlarda bu arada belə xəstələrimiz oldu. Oldu. Çox acı, çox şey zaman, yəni çox ağır zamanlarda qastrostomi dediyimiz mədəyə bir tüp yerləşdirib oradan bəslənməyi belə icra edə bilirik. Bəzən isə yemək borusunun daralmalarında balon və buji genişlənmələrindən istifadə edirik. Bu seanslarla davam edən, aylarla davam edən müalicə prosesidir. Balonla bəzən genişlədirik o dar yeri, bəzən isə buji dediyimiz çubuqlarla, bu çubuqlarla genişlədirik. Bu zaman genişlətmədən sonra yenə 3 həftə sonra bir şey yara toxuması şey olduğu üçün, sağaldığı üçün bu səfər bəzən deyil, çox vaxt sağaldığı zaman yenidən özü birləşdirici toxuma çox olur, skar doku çox olur, yenidən şey olur. Yəni gördüyümüz işin bir mənası qalmır bəzən. O zaman əgər bir il, bəzən bir buçuq, iki il bu müalicə edirik, görürük, yəni cavab yoxdursa, yemək borusunu çox təəssüf edərək əvəzləmək məcburiyyətinə qalırıq ki, bu da çox böyük bir əməliyyatdır Kamil. Yemək borusunu mədə ilə bəzən əvəzləyirik, mədənin bir hissəsini kəsib yemək borusu şəkili veririk, bəzən isə qalın bağırsağı, köndələn qarın bağırsağı çəkirik yemək borusunun əvəzinə. Bu da çox istəmədiyimiz, amma məcbur qaldıqda etdiyimiz əməliyyatlardan biridir. Yəni, bu əməliyyatların da özündə ağırlaşma riskləri yüksəkdir. Ona görə çox həssas bir məsələdir, çox həssas bir mövzudur. Evinizdə yanlışlıqla da olsa, səhvən də olsa bu maddələri saxlamayın ki, yəni nəticəsi çox katastrofik olur. Ya bunu yaşamayan bir adam hiss edə bilməz. Görməyən bir adam hiss edə bilməz. Yəni bu o qədər qorxunç, o qədər acınacaqlı bir durumdur ki, bizim bu videoyu çəkməkdə də məqsədimiz sizin heç bir zaman bunu bu hissləri yaşamamanız. Öncədən bir bilgi sahibi olub uşaqlarımızı bu risklərdən uzaq tutmamızdır, deyilmi? Qoruyucu tip. Bəli, bəli. Hələlik sağ olun.